Əmim qızı validə əri gündüzlə dalaşıblar. Gündüzü çağırıb danışa bilərsən. Beynəlxalq Qadınlar Günü münasibətlə təbii şəkildə sizi təbrik edirəm. Get restorana 8 martı qeyd edin, mövzu bağlansın. Ceyşinə xoşbəxtliyi arz edirəm. Yenim nişin deməsən. Marusiya var ya. Götürə, gedək talih gilə. Bu 8 martı bir yerdə qeyd edin. Görsən, ay talih, sən də saymadan. Məni saymırsan. Bizə yaraşmaz, biz aristokratıq. Duram, bura, pu elə. Ali, sənə deyiləsi elə bir sözlərim var. Bacanaqlar serialı sabah saat 21-də.